ölkəmizdə səfərdə olan İran Silahlı Qüvvələrinin nümayəndələri Füzuli və Xocavənddə olublar. Qonaqlara işğal zamanı, Ermənistan Silahlı Birləşmələrinin törətdiyi vandalizmin nəticələri və dağıntılar, eləcə də aparılan yenidən qurma işləri haqqında ətraflı məlumat verilib. Komando hərbi hissəsini ziyarət edən nümayəndə heyəti, burada hərbi qulluqçular üçün yaradılan sosial məişət şəraiti ilə tanış olublar. Qonaqlara 2016-cı ilin aprel döyüşləri və vətən müharibəsində hərbi birliyin keçdiyi döyüş yolu haqqında geniş briefing təqdim olunub. Səfər çərçivəsində nümayəndə heyəti, Füzuli Beynəlxalq Havalimanında yaradılan şəraitlə tanış olub.